Modern cəmiyyətlərdə isə dediyim kimi müqəddəs bir şey yoxdur. Ona görə də modern insanın geyimi heç bir müqəddəsliyi ifadə etmir. Sahibinə və başqalarına heç bir müqəddəslik gətirmir. Heç bir müqəddəsliyə də ziyan vurmur. Müqəddəslərin dünyasında isə insanın bədəni başqalarına məxsusdur. Çünki hər bir müqəddəsin qurbana ehtiyacı var. Salam, hörmətli Daha TV tamaşaçıları. Bugünkü mövzumuz qəribə bir sualla başlayır. Bədənimiz kimə məxsusdur? Və biz bu sualı verməkdə məqsədimiz cəmiyyətimizdə insanların bir-biri üzərində bir nəzarət mexanizmi kimi davranmalarından irəli gəlir bu suala axtardığımız cavab. 2014-cü ildə Türkiyədə belə bir söz dueli olmuşdu. Prezident bir futbolçuya qollarındakı döymələri irad tutaraq bunun nə mənaya gəldiyini soruşub, bu cızmaqaraların dəri xərçənginə səbəb olduğu xəbərdarlığını etmişdi. O vaxt müxalifətçi jurnalistlərdən biri bu irada öz Twitter hesabında belə bir münasibət bildirmişdi ki, totalitar rejimlərdə sənin bədənin liderə məxsusdur. Necə geyinəcəyinə, neçə uşaq doğacağına o qərar verir. Bunu xatırlatmaqda məqsədim siyasi tavtologiyalara baş vurmaq deyil. Sadəcə çıxışımın nüvəsini ifadə edəcək sözlər bu siyasi dəyişmədə öz çılpaqlığı ilə gözə girdiyi üçün prezident və jurnalist yol ayrıcından dabanıma tükürüb mövzumuza başlayıram. Doğrudan da bizim bədənimiz və onu məhrəmləşdirən geyimimiz əslində kimə məxsusdur? Biz kimə, kimlərə görə geyinir və kimə, kimlərə görə soyunuruq? Bizim əynimizin və onun altında gizlədiklərimizin əsl sahibi kimdir, kimlərdir? Siyasətin və dinin, yəni maddi və mənəvi kratiyanın insanı öz ideoloji maraqlarına uyğun geyindirməsi və soyundurması tarixi gerçəkliyidir. Bəri başdan deyim ki, bizdən fərqli olaraq siyasət və din insanla sevişəndə onu geyindirir, nifrət edəndə isə onu soyundurur. Mani Peyğəmbərin sonradan sufilərin də geyiminə çevriləcək xirqəsi və yaxud Məhəmməd Peyğəmbərin belə deyək, çadrası qədim Yunanlardan və Misirlilərdən gələn İngilis və Fransız aristokratiyasının pariki, yaxud Atatürkün şapkası, Stalinin bizim aşıqlara geyindirdiyi hərbi forması və s. hamının bildiyi ideoloji paltarbişti faktlarıdır. Dinin və siyasətin dərziliyinin yaxud modelliyirliyinin nəqsədi eynidir. Özünə oxşayanı, özünə oxşamayandan ayırmaq, dostları və düşmənləri sorğu-sualsız bir-birindən seçmək. Dində və siyasətdə sənə oxşamamaq düşmənçilik üçün kifayətdir. Düşməni olmayan din və siyasət güc və hakimiyyət əldə edə bilməz. İtalyan yazıcısı və alimi Umberto Eco'nun sözləri ilə desək, düşmənin olmasa belə onu yaratmalısan. Necə ki, Tanrı şeytanı, yəni öz düşmənini özü yaratdığı kimi. Ümumiyyətlə, düşmənin yoxdursa, inanc ola bilməzsən, təriqət ola bilməzsən. Siyasətçisənsə, özün öz düşmənini yaratmalısan. İnsanlığın tarixi ifşanın tarixidir. Mədəniyyət tək və cəm halda qarşılaşdırılan şəxs əvəzliklərinin tarixidir. Mən və o. Biz və onlar. Varlıq özünün əks tayı olan başqasını yaratmağa və onu özündən ayıran elementlərlə fərqləndirməyə məhkumdur. Bəs bəşəriyyətin dövrlərində bu ayrı seçkilik necə aparılırdı? Yəni, qədim dünyada yaşayan insanlar özləri bir-birlərindən necə fərqləndirirlər? Lüt dünyada icma üzvlərinin bədənlərində kustar üsullarla cərrahi izlər qoyulur, döymələr işlənir, yaxud qulağına, burnuna, boynuna və s. xüsusi aksesuarlar taxılırdı qədim insanların. Məsələn, qədim Mavritaniyada qaraçıları yerli əhalidə fərqləndirmək üçün sol qulaqlarını, Bohemiyada isə sağ qulaqlarını kəsirdilər. Daha sonralar bu fərqləndirmə əlaməti geyimə tətbiq olundu. Yəni, insanlıq geyimə başlayandan sonra bu fərqləndirmələr geyimdə özünü göstərməyə başladı. Bütün mənəvi əxlaqi dəyərlər kimi geyim də başlanğıcda fiziki, bioloji ehtiyac
olsa da sonradan əxlaqi, iqtisadi, dini, siyasi status kazandı. Bədənimizi gizləsə də bizim milli sinfi şəxsi tariximizi, genofondumuzu, instinktlərimizi nümayiş etdirdi. Geyim bir növ bədənin şuurudur. Bədən onu yönləndirən təhtər şuurudur. Cəmiyyətdə daha çox müzakirə olunan da geyimin bu özəlliyidir. Bədən haqqında ötürdüyü mesaj. Geyimdə bizi qıcıqlandıran, ehtiraslandıran, kədərləndirən onun altındakı bədənin bizə ötürdüyü mesajdır. Məsələn, ümumiləşdirmə aparaq. Yarı çılpaq geyimli qadın. Bizim düşüncəmizə görə demək, bu cür geyinmiş qadınla evlənmək olmaz. Amma gün keçirmək üçün ən yaxşısıdır. Onunla məqsədə görə davranmalıyıq. Çünki yarı çılpaq geyimin altındakı mesaj bizdə şübhə yaradır. Yaxud cəmiyyətdə tez-tez tənqid hədəfi olan, adətən kişilərin tənqid hədəfinə çevirən şortik geyinən insanlar. Şortik geyinmək erkəklik rəmzi olaraq qəbul edilən şalvarın hesabına cəmiyyətdə əldə edilmiş kütləvi cinsi üstünlüyə təhlükədir. Şortik bir növ şalvarın müxalifətidir. Cəzalandırılmalı və soyundurulmalıdır. Şortik geyinmək bizim qədim xalq dünya görüşümüzə görə kişinin öz kişiliyinə xəyanətidir. Təsadüfi deyil ki, Azərbaycanda ərəb mentalitetindən ötürülən bir atalar sözü var. Adamı geyiminə görə qarşılayıb, danışığına görə yola salırlar. Amma gerçəklikdə bu dəyərləndirmə sona qədər icra olunmur. Azərbaycan insanı bəzən adamı elə geyiminə görə qarşılayıb, geyiminə görə də yola salır. Əgər bahalı pencəyin yoxdursa, bizim əşyavi xoşbəxtlik düşkünü olan cəmaat üçün peyğəmbər olsam belə heç kimsən. Biz geyimə baxaraq əslində bir-birimizin bədəninə nəzarət edirik, göz qoyuruq. Geyim bizə görə şəxsiyyətin uniformasıdır. Biz geyimimizlə yaşadığımız cəmiyyətə bədənimizi təqdim edirik. Bədənimizdə necə bir insanın yaşadığı haqqında informasiya veririk. Bu informasiya cəmiyyətin tələbləri ilə uyğun olmadıqda cəmiyyət bizi təhqir edir, sıxışdırır, cəzalandırır. Çünki bədənimiz cəmiyyətdə cəmiyyətin inanclarına, ideologiyalarına, sosial əxlaq qaydalarına məxsusdur. Cəmiyyət geyimimiz vasitəsilə bizim bədənimizə nəzarət edir və bu nəzarət mexanizmi ta ilk buzlaşma dövründən üzübəri insanlıq tarixini hərəkətə gətirən sosial mühərrik rolunu oynayır. Gəlin bir nümunəyə baxaq. 629-cu ildə Roma keşişləri xristiyan qadınlarının saçlarını naməhrəmlərdən gizləmək üçün yəhudi qadınları kimi parik qoymasını qadağan etdi. Niyə? Çünki bazarda satılan ən bahalı saçlar German qadınlarının sarı saçları idi ki, kilsə Romanı dağıdan German tayfalarından xoşlanmırdı. Ona görə də parikləri şeytanın əməllərini gizlədikləri yer adlandırdı və pariki lənətlədi. Çünki bütün xristiyanların bədəni, saçları, qulağı, ayağı və s. kilsəyə məxsus idi. Özlərinin deyil. Xristiyan özü istədiyi kimi geyinə, evlənə, hətta çimə bilməzdi. Xristiyanlıq nə az, nə çox. Təxminən milinə yaxın bir müddətdə Roma hamamlarındakı əxlaqsızlığı əsas götürərək sabını, suyu lənətləyib xristiyanları hamam üzünə həsrət qoymuşdu. Kilsə suyu xristiyan bədəninin əxlaqını korlayan şeytani bir iksir kimi görürdü. Xristiyanın bədəninə görə Allah qarşısında özü yox, kilsə məsuliyyət daşıyırdı. Axirət günü bu bədənlərin günahlarının bağışlanması üçün İsa yalvaracaq. Orta əsrlərdə, yuxarıdakı nümunədə gördüyümüz kimi, insan bədəninə daha çox din və siyasət nəzarət edirdi. Bu gün isə bizim bədənlərimizin onlarla sahibi var. Cürbəcür geyim brendləri, peşə uniformaları, hətta fanatı olduğumuz futbol komandaları belə bizi başqalarından fərqləndirən geyimlər geyindirərək bədənlərimizi özününkiləşdirir. Müasir dünyada geyim daha çox sinfi, qrup, təşkilat maraqlarına xidmət edir. Məsələn, varlıların ailə psixologiyasına görə zahiri zənginlik azlardan qorunmaq funksiyası daşıyır. Bahalı avtomobil yaxud bahalı geyim şəhərin mərkəzində at oynadan istənilən gülbalanı kütlənin yumruqlarından qoruyur. Çünki onun ayağındakı bahalı ayaqqabı kütlənin dilini sahibindən daha yaxşı bilir. Bu ayaqqabı
Ətrafdakı qəzəbli kütləyə sanki belə deyir, mənim sahibim toxunulmazdır, onun arxası adamı var. Bizim kimi arxaik düşüncəli cəmiyyətlərdə adam özü tək başına adam deyil. Adam sayılması üçün adamın da adamı olmalıdır. Biz talismanımızı boynumuzdan asmırıq, özümüzü onun boynuna qoyuruq. Orta əsrlərdə geyimimiz vasitəsilə başqası, tutaq ki, din, təriqət, saray və s. bizim bədənimizə nəzarət edirdi. Müasir dünyada biz geyim Geyimimizlə başqalarına həm də nəzarət edirik. Əynimizdəki bahalı geyimlə kütləyə toxunulmazlıq mesajı veririk. Onun qısqanc emosiyalarına nəzarət edirik. Geyimimizlə başqalarının bədənlərini bizdən qorxmağa, bizə hörmət etməyə məcbur edirik. Yenə də burada bir nümunəyə müraciət edək. 1858-ci ildə taxta çıxan 1-ci Yelizaveta yenidən İngiltərədə park qoyulmasına icazə verdi ki, 529-cu ildə kilsə onu qadağan eləmişdi. Səbəb deyilənə görə, bu bir dedikoduya görə, kraliçanın özünün keçəl olmasıdır və kraliçanın parkinin Avropaya təsiri o qədər güclü oldu ki, fransız zadəcanları öz xidmətçilərinin saçını kəstirib, pişiklərinə belə parik qoydurmağı başladılar. Parik, yəni baş geyimi, imtiyazlı sinifi təmsil edən bir atribut kimi uzun illər bütöv bir qitəyə nəzarət etdi. Bəs bugün necə? Başqasının geyiminə qarışmaq nə dərəcədə doğrudur ki, bizim cəmiyyətdə ən çox müzakirə olunan da bu sualdır. Ortaçaq təfəkkürünü aşmış, modern cəmiyyətlərdə qismən belə bir problem yoxdur. Modern və mühafizəkar cəmiyyətin başlıca fərqi müqəddəslik anlayışına münasibətdə üzə çıxır. Yerdə qalan digər fərqlər və səbəblər buradan törülür. Modern cəmiyyət üçün müqəddəs deyə bir şey yoxdur, müqəddəslik deyə bir anlayış yoxdur. O, modern cəmiyyətlərdə funksionallıq dəyər hesab olunur. Yəni, modern cəmiyyətdə sənin geyimin, şəxsi kimliyin yox, faydalılığın lazımdır. Faydalısansa, lap lüt də gəzə bilərsən. Mühafizəkar cəmiyyətlərdə isə o qədər müqəddəsləşdirilmiş belə deyə, dəyərlər var ki, onlardan heç bir funksionallıq tələb olunmur. Məsələn, dilimizə Azərbaycan vətəndaşı öz dilinə sual vermir ki, nə vaxta qədər azərbaycanlılar öz rifahını qazanmaq üçün yad dillərə üz tutacaq. Elementar dolanışıq üçün rus dilini, ingilis dilini öyrənir. Çünki dilimizi müqəddəsləşdirmişik. Həyatımızda nə qədər funksional olub olmaması bizi maraqlandırır. O cümlədən geyimlərimiz də bu cür müqəddəsliklərə xidmət edir. Sənin geyimin mənim beynimdəki müqəddəs obrazı ifadə etmirsə, müqəddəsliyi ifadə etmirsə, hətta bəzi hallarda onu ələ salırsa, sən bizdən deyilsən. Modern beyinlərdə, modern cəmiyyətlərdə isə dediyim kimi müqəddəs bir şey yoxdur. Ona görə də modern insanın geyimi heç bir müqəddəsliyi ifadə etmir. Sahibinə və başqalarına heç bir müqəddəslik gətirmir, heç bir müqəddəsliyə də ziyan vurmur. Müqəddəslərin dünyasında isə insanın bədəni başqalarına məxsusdur. Çünki hər bir müqəddəsin qurbana ehtiyacı var. Geyim və bədən arasındakı tarixi əlaqə haqqında bu qədər. Hələlik görüşənədək özünüzə yaxşı baxın.